Həqiqətən ömrü nə uzadır adlı son araşdırmanın nəticələri bütün dünyanı şoka salıb. Nəhayət, bəzi insanların niyə uzun ömürlü, digərlərdən isə az yaşadığı anlaşılıb. Sağlam qidalanmanın, idmanın, meditasiyanın uzun ömürlüyün və sağlamlığın açarı olduğunu düşünürsünüzsə, bu belə deyil. Aydın məsələdir ki, bütün bu sadaladıqlarımız sağlam yaşamağa kömək edir, lakin əsl sağlamlıq və uzun ömürlülük üçün əsas amil deyil. Mütəxəssislər planetin fərqli yerlərində bir neçə min yaşlı insan arasında araşdırma aparmağa başlayıb və onları birləşdirən ortaq cəhəti tapmağa çalışıb. Qidalanması, hobbiləri, məşğuliyyəti fərqli olan uzun ömürlü insanlar arasında ümumi cəhət tapmaq mümkün olmuyub. Tədqiqatın nəticə vermədiyini düşünən alimlər son anda uzun ömürlü insanların 87%-nin çoxsaylı qohumlarının olmağını aşkar edib. Gözlənilməz nəticə tədqiqat iştirakçılarının da, mütəxəssislərin də təəccübünə səbəb olub. Tədqiqat aparan alimlər əminliklə deyir ki, çox sayda qan qohumları olan, ömürləri boyu onlarla isti münasibət saxlayan, hər həftə masa ətrafında böyük ailəni toplayan, qohumlarla sevgi və sevinç içərisində yaşayanlar uzun ömürlü olur.